Salam, hörmətli tamaşaçılar. Təhsil televiziyasının efirində həftənin sualı proqramını təqdim edirik. Və bu gün də aktual bir məsələ haqqında danışacağıq. Sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsilinin mərkəzinin bazasında Koreya təhsil standartları əsasında yaradılan peşə təhsil mərkəzi var ki, bu mərkəzin iş prinsipi haqqında danışacağıq və studiyamızın da qonağı var. Qonağımız Bakı Dövlət Peşə Təhsil Mərkəzinin direktoru Rəşad Xanlarovdur. Xoş gəlmisiniz studiyamıza. Xoş gəldiniz. Əhvalınız necədir? Çox sağ olun, təşəkkür edirəm. Rəşad müəllim, əvvəlcə gəlin mərkəz haqqında məlumatı verək. Mərkəzin başlıca məqsədi nədir? Bu barədə tamaşaçılarımızı da məlumatlandıraq. Təşəkkür edirəm dəvətiniz üçün. Sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzinin məqsədi 8 texniki ixtisas üzrə peşə təhsili verməkdir. Burada əsas olaraq Koreya modeli nəzərdə tutulub tətbiq olunması. Nəyə görə məhz Koreya modeli seçilib? Koreya modeli ümumiyyətlə peşə təhsilində 11 ildir ki, artıq peşə təhsili müxtəlif reytinglərdə və ümumiyyətlə keçirilən beynəlxalq müsabiqələrdə Koreya Respublikasında tətbiq olunan peşə təhsili modeli aparıcı yerlər tutur. Bu səbəbdən məhz bu modeli biz əsas götürülüb, əsas 8 texniki ixtisas üzrə tədris veririk mərkəzimizdə. Mərkəz haqqında məlumat verdiniz. Gəlin üstün tərəflərindən danışaq. Nəyə görə? Çünki Sənaye və İnnovasiya üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzi hansı üstün cəhətləri ilə Azərbaycanda və ümumiyyətlə regionda ən müasir tələblərə cavab verən təhsil müəssisəsi olduğunu sübut edir, yəni və yaxud təsdiqləyir? Mərkəzin tədris proqramı Koreyalı mütəxəssislər tərəfindən hazırlanıb və bu tədris planların əsasında 80% vaxt tələbələrin məhz texniki peşəyə aiddir. Bu 80% özlüklüyündə bölünür 60 və 20%-ə. 20% demək texniki fənin, ixtisas fənin tədrisi ilə bağlıdır. 60% isə praktiki məşğələlərə ayrılır. Yəni bu deməkdir ki, ümumiyyətlə tədris prosesinin 60% və 70% ixtisasdan asılı olaraq daha çox praktiki məşğələlərə üstünlük verilir. Mərkəzin ümumi infrastrukturu haqqında tamaşaçılarımızı da məlumatlandıraq. İnfrastruktur mərkəzin ibarətdir əsasən iki demək, təzə tikilən emalatxanalardan. Bu emalatxanalar Koreyada istehsalı olan avadanlıqlarla təchiz olunmuşdur və 8 texniki ixtisaslar arasında bölgə aparılmışdır ki, burada həm mühazirə otaqları, həm texniki avadanlıqların istifadəsini nəzərdə tutulan istiqamətlər üzrə otaqlar bölgələri aparılıbdır, laboratoriyalar yaradılıbdır və bugünkü gün bazarda yəni istifadə olunan texnologiyalar hamısı burada mövcuddur artıq. Ümumi kimlər mərkəzə təhsil ala bilər? Bu ilkin ildir ki, Sənaye və İnnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzi fəaliyyət göstərir və bu ildən 11-ci sinifi bitirən tələbələr müraciət edə bilərlər. Ali təhsili olan şəxslər də müraciət edə bilərlər. Bu il 8 texniki ixtisas üzrə 1 illik tədris nəzərdə tutulub. Ancaq gələn ildən başlayaraq biz əlavə olaraq 3 illik tədris prosesinə də başlayacağıq paralel olaraq və 3 il ərzində təhsil alan şəxslər artıq subbakalavr səviyyəsi almış olacaqlar. Və mərkəzdə qəbulun istiqamətləri. Bu barədə danışaq, çünki qəbula hansı ixtisaslar sizin tərəfinizdən açıq elan olunub, təhsil sisteminə uyğunlaşdırılmış hansı təhsil proqramı artıq tətbiq olunmaqdadır, hal-hazırda mərkəz öz fəaliyyətini davam etdirir təbii ki. Bəli. Kurikulumlar, tədris proqramları ümumiyyətlə Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq tətbiq olunmuşdur və burada qəbul prosesi asan peşə vasitəsilə, peşə təhsili üzrə dövlət agentliyi vasitəsilə həyata keçirilmişdir və gələcəkdə də bu prosesin daha təkmilləşməsi üzərində çalışırıq biz və əlavə olaraq buna biz müsahibələr də keçirmişik ki, müraciət edən şəxslərin ümumiyyətlə texniki ixtisaslar haqqında anlayışını daha genişləndirmək məqsədi ilə və qəbul ümumiyyətlə bu il bütün 8 texniki ixtisas üzrə aparılıb və davamlı da bu bütün 8 texniki ixtisaslar müraciət edə bilərlər. Bu texniki ixtisaslarda sadalanmaq istərdim. Bunlar mexanikadır, sənayedə quraşdırılma işləridir, elektromexanikadır, elektronikadır, elektrotexnikadır, inşaatdır, avtomobil sahəsi də var və avtomatikadır.
informasiya kommunikasiya texnologiyaları. Məhz buna görə həm sənaye və innovasiyaları iki istiqamət üzrə bugün tələbat olan ixtisaslar bu mərkəzdə artıq mövcuddur. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, studiyamızın qonağı Sənaye və İnnovasiya üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinin direktoru Rəşad Xanlarovdur və biz Koreya təhsil standartları əsasında, baza əsasında yaradılan Peşə Təhsil Mərkəzindən danışırıq. Elə söhbətimizin əvvəlindən də məhz Koreya təhsil modelindən danışırıq. Niyə məhz Koreya təhsil modelinin tətbiq olunmasına qərar verildi? Üstünlük nədir? Bugün ümumiyyətlə bazarda təbii ki şirkətlər arasında müəyyən dərəcədə rəqabət aparılır və ixtisaslaşmış kadrlar tələbatı mövcuddur. Bu səbəbdən bir neçə beynəlxalq peşə təhsili modelləri var, onlardan da biri Koreya modelidir. Bu modelin biz müşahidə edirik ki, inkişaf templəri, ölkənin iqtisadiyyatının inkişafı, və bu bütün əsas aspektləri nəzərə alaraq bu model uğurlu bir model seçilərək artıq tətbiqə qəbul olunmuşdur və əlavə olaraq da beynəlxalq keçirilən World Skills yarışmasında Koreya Respublikasını təmsil edən gənclər 11 ildir ki ilk üçlükdə öz yerini tapmışlar. Və bu bir neçə amilləri nəzərə alaraq bu model seçilmişdir əsas olaraq. Bəs sizin konkret olaraq mərkəzinizdə təhsil almağın üstün cəhətləri nələrdir? Yəni mən sizin mərkəzə müraciət edirəm və təhsil almaq istəyirəm. Hansı üstün cəhətləri ilə sizin mərkəz məni özünə cəlb eləyəcək? İlk növbədə mərkəzin biznes şirkətlərinə əməkdaşlığıdır. Burada biznes şirkətlərinin nümayəndələrinin tədris prosesində yaxından iştirak etməsidir. Misal kimi qeyd edə bilərəm ki, artıq mərkəzin 20-dən çox şirkətlərinə memorandumlar imzalanıb. Bu anlaşma memorandumların tərkib hissəsi bundan ibarətdir ki, şirkətlər qəbul prosesində, tədris prosesində, təcrübə proqramları zamanı və hətta imtahan prosesində yaxından iştirak etsinlər və həmin bu mərkəzdə təhsil alan tələbələrə bu şirkətlərdə işlə təmin olmaq imkanları yaradılır. Elə işdən danışmışkən ən aktual məsələlərdən biri də məhz işlə təmin olunmadır və 8 ixtisas seçimi seçə bilərlər. Amma bu ixtisas seçimlərində təhsil aldıqdan sonra bu ixtisaslarda işlə təmin olunma məsələsində sizin mərkəz həmin o şəxslərə hər hansı bir köməklik göstərə biləcəkmi? Yəni aktual olan məsələlərdən biri budur ki, mən ixtisasımı ixtisasa yerləndim, amma sonrakı proses işlə təmin olunmadı. Hər hansı bir addımlar atılacaqmı? Düzdür, mərkəziniz yeni fəaliyyətə başlayıb, amma əsas məqsəd təbii ki, sizdə təhsil alanların da işlə təmin olunması məsələsidir. Bəli, tamamilə doğrudur. Həmin bu məqsədlə biz artıq yaranmış şirkətlər şəbəkəsi, hansılarla ki, bizim artıq anlaşma memorandumlarımız hazırlanır. Biz bu şəbəkəni genişləndiririk. Bütün 8 ixtisas üzrə artıq şirkətlər təmsil olunur və biz bu şəbəkəni genişləndirərək digər şirkətləri də bu şəbəkəyə dəvət edirik qoşulmaqlarını və şirkətlərin də tələbatlarını nəzərə alaraq məqsədimiz həmin o bazar tələbatına uyğun tələbələri hazırlanmaqdır. Yəni tələbələr həm bilik savad əldə etdikdən sonra ümumiyyətlə internatura proqramasına qoşulacaqlar, təcrübə proqramasına, hansı ki zamanı şirkətdə birbaşa şirkətin gündəlik həyatı ilə yaxından tanış olmuş olacaqlar və artıq şirkətlər də öz tərəflərindən bu gənc tələbələri artıq özlərində gələcək bir işçi qismində görmək istəsələr, təbii ki, artıq burada işlə təmin olunma məsələsi. Yəni, onlar eyni zamanda təcrübə prosesində cəlb olunacaqlar. Bəli, mütləq. Sırf təhsillə paralel olaraq, hər hansı bir şirkətlərdə də təcrübə kurs proqramına cəlb olunacaq. Təcrübə proqramları məhz şirkətlərin özlərində təşkil olunacaq. Yəni, artıq birbaşa olaraq orada iştirak edəcəklər. Tələbələr şirkətlərdə yerləşdiriləcək. Və qəbul prosesindən də danışaq, düzdür, qəbul prosesi artıq yekunlaşıb, ancaq davam edən qəbul prosesi də var ki, ola bilər ki, kimlərsə bu mərkəz barədə məlumatsızdırlar, istəyirlər ki, belə bir mərkəzdə təhsil alsınlar. Onlar nə etməlidir? İlk növbədə qəbul prosesi Peşə Təhsili üzrə Dövlət Agentliyi tərəfindən tənzimlənir və qəbulda iştirak edən şəxslər asan peşə vasitəsilə müraciət edə bilərlər. Bu artıq proses mən dərəcədə bitib.
Lakin yenə də maraqlı olan şəxslər təbii ki, mərkəzimizə müraciət edə bilərlər. Biz bu prosesin tənzimlənməsinə köməklik göstərə bilərik öz tərəfimizdən. Və əsasən bizim hansı nəzərə alırıq əmirləri, burada müraciət edən şəxslərin, namizədlərin təbii ki, texniki bilikləri, müəyyən dərəcədə biz çalışırıq anlayaq ki, seçim həqiqətən də ixtisas üzrə düzgün aparılıb. Yəni, bilirsiniz, ümumiyyətlə, bizim müəssisəmizdə tədris olunan 8 texniki ixtisası daha geniş çalışırıq anlayışı yəni çatdıraq. Yəni, bu prosesdə bizim Koreyada təlimindən keçmiş müəllimlərimiz də yaxından iştirak edirlər, Koreyalı ekspertlər iştirak edirlər bu prosesdə ki, biz həqiqətən də düzgün yerləşdirmə prosesini tənzimləyək və ümumiyyətlə, ictimaiyyəti çatdıraq hər bir ixtisasın hansı istiqamətləri var, hansı yanaşma ilə bunun daha çox tövsiyə olunandı bu ixtisas. Yəni, bu prosesi tənzimləmək məqsədi ilə biz ayrı-ayrılıqda da müraciət edən şəxslərlə görüşmüşük. Onları da qiymətləndirirsiniz. Bəli. Siz elə mütəxəssislərdən danışdınız. Təbii ki, bu işin görülməsində əsas məqsəd ortaya bir nəticənin çıxarılmasıdır və onun nəticəyə nail olmaqdır. Bunun üçün də mərkəzə peşəkar kadrların cəlb olunması, işə cəlb olunmasıdır. Bu proses, seçim prosesi necə həyata keçirilib? Kimlər bugün həmin o tələbələrə dərslər keçəcəklər, onların daha yaxşı mütəxəssis olması üçün çalışacaqlar? Seçim prosesi ümumiyyətlə başlanıb 2018-ci ildən. Əsasən burada seçim prosesi sənayədə daha çox təcrübəli olan şəxslər arasında aparılmışdır ki, daha çox birbaşa sənayədən təcrübəsi olan şəxslər metodika və didaktika üzrə əlavə təlimlərdən keçmişlər. Bununla yanaşı Koreya modelinin əsasları, onun tətbiqi, tədris prosesi, dərsliklərin hazırlanması və adaptasiya olunması, bütün bu proseslərdə həmin bu təlimçi qismində cəlb olunan şəxslər, mütəxəssislər demək iştirak etmişlər və 3 ay müddət ərzində Koreya Respublikasında təlimdən keçiblər. Onlar artıq göndərilmişdi Koreyaya. Bəli. Yəni yerində həmin o prosesi izləyiblər. Bəli, onlar həm tədris prosesində iştirak ediblər, həm Koreyada artıq fəaliyyət göstərən və aparıcı, yəni böyük nəticə əldə edən peşə təhsil müəssisələrində təcrübədən keçiblər. Və sonradan isə mərkəzimizin avadanlığı quraşdırılması zamanı da əlavə təlimlər keçiblər məhz mərkəzimizdə fəaliyyət göstərən avadanlıq üzərindən. Bu baxımdan bütün bu təlim komponentləri təbii ki, icra olunub və təlimçilərimiz artıq cari tədris ilindən başlayaraq tədrisə başlayıblar. Yəni, rahat bir şəkildə artıq deyə bilərik ki, peşə təhsil mərkəzində Koreya təhsil sistemi tam şəkildə həyata keçiriləcək. Bəli. Və son olaraq onu da soruşaq ki, təlimçiləri seçərkən adətən hər hansı bir işdə nəzəri və ixtisas üzrə təcrübi məsələlər ön planda tutulur. Ola bilər ki, kiminsə hər hansı bir nəzəri məlumatı var, amma təcrübəyə gəldiyi zaman bəzən axsamalar müşahidə olunur. Bəs siz konkret olaraq bu mərkəzə həmin o təlimçiləri, mütəxəssisləri cəlb edərkən nələrə diqqət yetirdiniz? Onların nəzəri biliklərinə yoxsa təcrübələrinə? İlk növbədə seçim prosesində müraciət edən şəxslərin həm təcrübələri nəzərə alınıb, təbii ki, həmin bu ixtisas üzrə təcrübələri. Digər bir tərəfdən onların təcrübələrinin bölüşmə qabiliyyətləri yoxlanılıb. Yəni, nə qədər, nə dərəcədə biliklərini, bacarıqlarını bölüşə bilirlər. Nəzəri bilikləri də təbii ki, nəzərə alınıb ki, çünki ilk növbədə nəzəri biliklərdən tədris proqramında bizdə nəzərdə tutulub ki, başlansın. Sonra isə mürəkkəbliyindən asılı olaraq digər praktiki məşğələlərə keçirilsin. Bütün bu vacib metodikaları, didaktikaları təbii ki, ilk növbədə nəzərdən keçirilib və aşkarlanan əgər hər hansısa bir demək, istiqamətlər olubsa da belə, bunlar üzərindən təlimlər də təşkil olunub ki, hansını ki, nəticəsi artıq göstərib ki, bizim mütəxəssislər istər nəzəri biliklər, istər praktiki biliklər artıq lazımi səviyyədədir ki, bunlar tədris prosesinə başlaya bilərlər. Bu seçim mərhələsində müsabiqəyə cəlb olunan şəxslər sonra isə müsahibə mərhələsində tabi tuturlar. Müsahibə mərhələsində onları hansı proses gözləyir? Yəni, burada önəmli olan hansı məqamlardır ki, siz o müsahibə mərhələsində diqqət yetirirsiniz?
Biz bu cari ildən pilot olaraq müsahibələr keçirtmişdik peşə təhsilində. Əsas burada məqsəd bizim müraciət edən şəxslərin ümumiyyətlə ixtisasdan anlayışı olub-olmaması, müəyyən gündəlik həyatda olan misallar əsasında ən azı aydınlaşdırmaq idi ki, bu insanın, yəni müraciət edən şəxsin hansı bilik, savadı, hansı səviyyədədir, hər birin üzərində təbii ki, dəyərləndirmə aparıb onların inkişaf planları hazırlanıbdır. Bu nöqtəyi nəzərdən biz çalışdıq daha çox ən azı hər ixtisas üzrə əsas olan orta məktəblərdə belə keçirilən texniki fənlər üzrə bilik savadlarını müəyyənləşdirib və onların üzərindən təlim proqramımızın effektivliyini təmin etmək idi. Gələcəkdə tələbələrindir, onların Koreyaya göndərilməsi, o prosesdə birbaşa olaraq iştirak edilməsi kimi məqsədlər var. Məqsədimiz növbəti illərdə təbii ki, bizim qısa müddətli və uzun müddətli inkişaf planımız var. Burada beynəlxalq əməkdaşlıq öz yerini tapıb təbii ki, biz maraqlıyıq ki, bizim tələbələr yay məktəblərində iştirak edə bilsinlər, müxtəlif beynəlxalq layihələrə qoşula bilsinlər, hər hansısa bir tədris zamanı yaradacaqları məhsulun üzərində davamlı çalışa bilsinlər. Yəni bu baxımdan biz ən azı bu beynəlxalq istiqamətdə inkişaf planımız var ki, biz daha çox beynəlxalq təcrübələrə üz tutaq və tələbələrimizə də bu imkanı yaradaq ki, onlar bəhrələnə bilsinlər. Görünən odur ki, gələcəkdə bu tələbələrin böyük uğurlarını biz izləyəcəyik və həm də elə tamaşaçılarımız da yəqin ki, buna şahid olacaqlar. Bu işdə sizə uğurlar arzulayırıq. Təbii ki, əsas məqsəd ölkəmiz üçün faydalı, xeyirli gənc nəsil yetişdirməkdir və əsas məqsəd təbii ki, təhsil verməkdir onlara və yorulmasınız deyirəm. Minnətdaram. Belə hörmətli tamaşaçılar, bugünlük də proqramımızı yekunlaşdırırıq və siz Təhsil Televiziyasının efirində həftənin sualı proqramını izlədiniz. Özünüzə yaxşı baxın, növbəti görüşədək. Sağ olun, salamat qalın.